Bakının Binəqədi rayonunda yeznəsi tərəfindən bıçaqlanan qadın dünyasını dəyişib. 32 yaşlı Roza Mahmudova bugün xəstəxanada ölüb. Hadisə zamanı bıçaqlanan digər şəxs 30 yaşlı Ruhangiz Mahmudovanın müalicəsi isə bir saylı şəhər klinik xəstəxanasında davam etdirilir. Faktla əlaqədar istintak edir, cinayət işi başlanılıb. Qeyd edim ki, Samir Quliyev ailə münaqişəsi zəminində keçmiş həyat yoldaşını və baldızını bıçaqlayıb. Ruhangiz Mahmudova və onun bacısı Roza Mahmudovanın bıçaqlanması faktı ilə bağlı Binəqədi rayon polis idarəsində Cinayət Məcəlləsinin 126-cı qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə cinayət işi başlanılıb istintak edir.